Sumqayıt bulvarında öz möhtəşəmliyilə hər kəsi valeh edəcək Muğam mərkəzinin tikintisi davam etdirilir. Binada aqla işləri yekunlaşmaq üzrədir. Daxildə ağartma işləri aparılır. Muğam mərkəzində son tamamlama işləri gedir. Üzlükdə aqla işləri tam yekunlaşmışdır. Yalnız bir hissə fasad hissədə, qabaq ön hissədə qalmışdır. Onu da bir həftənin axına qədər tamamlanacaqdır. İçəridə demək olar ki, bəzək tamamlama işləri böyük sürətlə davam eləyir. O da dediyim kimi bu ayın axına qədər tam yekunlaşacaqdır. Hal-hazırda binanın ətrafında atmoska deyilən betonlama işləri gedir. Armatur döşəmlənir. Sabah 6-cı gün o beton təbəqədə vurulub çıxacaqdır. Havalandırma, işıqlandırma, onlar demək olar ki, montaj işləri tam qutarıb, rejissorlara aid işlər də yekunlaşmaq üzrədir. Havalandırma və elektrik xətləri çəkilib. Ərazidə xeyli sayda canlı qüvvə çalışır. Bildirək ki, bina tam hazır olandan sonra şəhərin gözəlliyinə gözəllik qatacaq. Muğam mərkəzinin tikintisi Muğama göstərilən diqqətdən xəbər verir. Binanın ümumi ərazisi 3200 kvadrat metrdir. Burada 400 nəfər tamaşaçı zalı mövcud olacaq. Zalda böyük tədbirlər və müsabiqələr keçiriləcək. Belə bir mədəniyyət ocağının tikilməsi Muğamın daha da inkişaf etdirilməsi və təbliğində böyük rol oynayacaq. Diqqətə çatdıraq ki, 1-ci vitse-prezident Mehriban Əliyevanın təşəbbüsü ilə Heydər Əliyev fondunun Muğam sənətimizin qorunması və inkişafı ilə bağlı bir sıra uğurlu tədbirlərin həyata keçirilməsi bu sahədə böyük canlanmaya səbəb olub. Muğam mərkəzinin tikintisi şəhərin 70 illik yubileyinə qədər başa çatdırılacaq və şəhər sakinlərinin istifadəsinə veriləcək. Elvin Qudrətov, Şəmsistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.